Hörmətli İlham Heydəroğlu, çox sağ olun ki, bizə Soçiyə gəlmişsiniz. Amma bu görüş sizin və Ermənistanın başnazirinin təşəbbüsü ilə məhz Soçidə təşkil olunub. Biz yaxşı Soçinin yaxşı havasına ümid edirdik, amma alınmadı. Amma bu görüş zənnimcə böyük əhəmiyyət kəsb edir. Bu görüşün məqsədi zənnimcə 20-ci və 21-ci ildə əldə olunmuş razılaşmaların icrasını təmin etməkdir. Biz dəfələrlə Rusiya bu münaqişənin tənzimləməsində böyük vacib rol oynayıb və sülh məramlı kontingent də lazımi səviyyədə öz missiyasını yerinə yetirir. Bu qiymətə görə sizə minnətdaram, amma bugün əlbəttə, bugünkü vəziyyət haqqında danışmaq lazımdır. Həll olunmamış məsələlərin həll yollarını müzakirə etmək lazımdır. Və qeyd etdiyim kimi, iqtisadi xarakteri məsələlər də vacibdir. Üç tərəfli işçi qrup yaradılıb və onlar kifayət qədər irəliyə addımlayıblar. İki il bundan əvvəl danışdığımız məsələlərin müzakirəsində ondan başqa bilirəm ki, Azərbaycan tərəfi də kifayət qədər fəal çalışır. Məsələlər kifayət qədər genişdir. Bir daha sizi görməyə çox sadım. Buyurun. Çox sağ olun, Vladimir Vladimirovich. Görüş üçün sizə minnətdaram. Keçən ayda və bu ayda kifayət qədər təfərrüatıyla iki tərəfli münasibətləri müzakirə etmək imkanı oldu və pozitiv dinamikanı olduğunu müzakirə etdik. Bugünkü görüşümüz bizim regional məsələlərə həsr olunub. Sizə bir daha bu Qarabağ münaqişəsinin tənzimlənməsində oynadığınız rola görə minnətdarlığımı bildirmək istəyirdim. İmzalanmış üç tərəfli bəyannamə çox illik münaqişəyə son qoydu. İndi normallaşdırma istiqamətində danışmaq və hərəkət etmək vaxtıdır və əlbəttə sizin şəxsi rolunuzu bu məsələdə yüksək qiymətləndiririk. Bugünkü olacaq üç tərəfli görüş, bu birinci görüş deyil. Sizin təşəbbüsünüzlə belə görüşlər keçirilib artıq və görürəm ki, yaxşı normallaşdırma prosesində yaxşı impuls verirdi. Azərbaycan bu yaxınlarda 5 əsas prinsipləri irəli sürüb, Ermənistanla Azərbaycanla arasında münasibətlər bunun əsasında olmalıdır. Bu beynəlxalq hüququn fundamental prinsipləridir və bu əsasda da normallaşdırmaya nail olmaq olar. Qarabağ münaqişəsi artıq tarixdir, o iki il bundan əvvəl həll olunub. Ona görə bu kontekstdə praktik olaraq müzakirə olunacaq bir şey yoxdur. Amma Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması ciddi addım tələb edən formatdır və bundan sonra da sizin şəxsi fəal rolunuza və Rusiyanın roluna ümid edirik. Çox sağ olun bir daha.